Bəxtiyarın həbsində həm Bəxtiyarın özünün fəaliyyəti, həm də mənim jurnalistik fəaliyyətimin çox böyük rolu var. Çox böyük rolu var. Yəni ola bilsin ki bu yəni mənim fəaliyyətimi çünki bu mənə dəfələrlə bu barədə xəbərdarlıq olub. Yəni həm mənim fəaliyyətimi dondurmaqdan ötürü, həm Bəxtiyarın fəaliyyətini dondurmaqdan ötürü bütün hallarda bu zorakılıqdır. Bütün hallarda bu baskıdır, təzyiqdir. Uğurlanmışdı. Söz yox buna saxlanılmışdı deyirlər. Yəni rəsmi don geyindirməkdən ötürü, qanuni don geyindirməkdən ötürü. Amma mən sizə deyim ki, indicə mən özüm iştirak etdiyim, yəni indiyənə qədər ki məhkəmələrin hamısında bu şəxslər uğurlanıblar, saxlanmayıblar. Uğurlanmaq necə? Bəxtiyar Martın 9-unda saat 1-də uğurlanıb. Mən və onun vəkili Zübeydə Sadıqova 2 gün onu axtarmışıq. Bayaq Zübeydə Sadıqova vəkili öz müdafiə çıxışında da dedi ki, mən onu təsadüfən tapdım Nərmanov məhkəməsindən. Təsadüfən oradan keçirdim, döndüm ki, bəlkə Bəxtiyar buradadır. Mən dedim, ona çatındım, mən dedim ki, hə, bəs gördüm adamları düşürdülər penitensiyarın maşınından, polisin maşınından. Gördüm, Bəxtiyar da oradadır. Yəni tam təsadüfən. Və ən pisi odur ki, mən bu müddətdə dəfələrlə Daxili İşlər Nazirinə zəng eləmişəm ki, mənim həyat yoldaşım Babaşov Bəxtiyar Baxış oğlu yoxdur. Yəni evdən çıxıb evə qayıtmayıb. Daxili İşlər Naziri deyib ki, bizim bu barədə məlumatımız yoxdur. Amma necə olur ki, Daxili İşlər Nazirinin məlumatı olmayan bir adamı Nərmanov polisi tutub 2 gün saxlayır. Bu belə çıxır ki, Daxili İşlər Nazirinin öz bölmələrindən xəbəri yoxdur. Və yenə də təkrar edirəm, bu insan oğurluğudur, bu əməliyyat deyil, bu insan oğurluğudur. O bir tərəfin götürəndə Bəxtiyarı, deməli, bilirsiniz ki, əvvəldən bir, deməli, 234.1-lə saxlamışdılar və bununla haqqında cinayət işi qaldırmışdılar. Amma sonradan, istintaq yekunlaşana yaxın, onu çevirib elədilər 234.4.3. Yəni ki, istifadəni çevirdilər satışa. Bayaq vəkil də dedi ki, mən soruşdum ki, müstəntiqdən, siz bunu niyə bir elədiniz ki, nəyə əsaslanıb bu maddəni dəyişdirdiniz? Deyir, mən sual verəndə mənə dedi ki, onda 40 qramdır, biz 40 qramı istifadə eləyə bilmərik. Bu çox olduğundan görə biz bunu satış eləyirik. Siz sual verə bilərsiniz ki, 40 qram hardandır Bəxtiyarın cibində? Sadəcə olaraq Bəxtiyarı 9 martda deməli Şamaxınkadakı yerüstü keçiddən deməli polis işçiləri Nərmanov rayon polis idarəsinin əməkdaşları Vüsal Həsənli və Fariz Nəbiyev bir də orada bir şofer olub 3 nəfər tutub götürüb aparıblar. Yerüstü keçidə girmək istəyəni tutub aparıblar. Amma onlar ifadələrində bildiriblər ki, Bəxtiyarı 20 yanvar 163 ünvanından tutublar. Görürsünüz ki, ünvanlar da düzgün deyil. Bizim vəkilimiz Antem məlumatlar haqqında, Antem məlumatının əldə edilməsi haqqında vəsatət tələb etdi. Heç bir vəsatəti təmin olunmadığı üçün bir vəsatət təmin olunmadı. Ona görə də yəni o təmin olunsa da məlum olacaqdır ki, şahidlərin dedikləri yalandır. Yəni oradan tutublar, aparıblar və aparan kimdə cibinə narkotiki qoyublar. Ondan sonra orada bir video çəkiliş ediblər. Bütün hadisə başa çatandan sonra dövlətin təyin etdiyi vəkili bundan tanış ediblər. Hər şey başa çatandan sonra. Və Bəxtiyar deyir ki, mən narkotiklə bağlı sual vermədilər. Məni deyir, çağırdılar kompüterin qarşısına. Deyir, dedilər, bax, bu sənin Facebook profilindir. Dedi ki, dedim ki, hə, mən Facebook profilimdir. Deyir, orada mənə göstərdilər ki, sən bu şeyləri yazdığına görə gedib içəridə yatmalısan. Sən mütləq tutulmalısan bunları yazdığına görə. Yəni, konkret olaraq məni bundan da əvvəl deyir, dəfələrlə, deyir, məni çağırmışlar polis idarəsinə, Bakı Baş Şəhər polis idarəsinə, Yasamalda qalırdı əvvəllər, Yasamal Şəhər polis idarəsinə. Yəni, mən dəfələrlə çağırmışlar. Amma yəni, heç vaxt deyir, mənə narkotikla bağlı sual verməmişlər. Mən həmişə demişlər ki, sən Facebookda bunu yazmışsan, onu yazmışsan, Bəxtiyar da Facebookda nələr etiraz edirdi. Bəxtiyar Facebookda daha çox etiraz edir ölkədəki narkotiklə üzr istəyirəm, ölkədə qazilərin deməli intiharına, qazilərə qarşı ədalətsizliyə, onların baxımsızlığına etiraz edirdi. Eyni zamanda ölkədə baş verən ədalətsiz həbslərə etiraz edirdi. Yəni Bəxtiyarın həbsinin səbəbi budur. Yəni bunu polis idarəsində deyə bilər ki, sən narkotikə görə yox, məhz buna görə biz tuturuq. Əgər siz həqiqətən də Bəxtiyarı buna görə tutmuşdursa, buna görə bunu ittiham edərdiniz. Niyə görə narkotiklə ittiham edirsiniz? Və mən onu da deyim ki, sizə məhkəmənin gedişində Bəxtiyar Babaşovla bağlı qaldırılan o ittiham sübut olunmadı. Yəni bu adamda belə bir ifadə yazılıb. Mən gedirdim blokun qarşısında ayağıma nəsə dəydi, əyildim, götürdüm, gördüm ki, yüklüdü, qoydum cibimə. Məlum olub ki, bu 40 qram heroindir və bu cibinə bunu qoyandan 2 saat sonra polis bunu aparıb. Belə çıxır. Və bu bütün ittiham bunun əsasında qurulub. Yəni mən cibimə qoydum vəssalam. Orada demir ki, mən bunu satmağa aparırdım. Orada demir ki, mən bunu kiməsə verəcəydim. Mən sadəcə olaraq yerdən tapdım, cibimə qoydum. Bundan başqa bir şey yoxdur. Sizcə bu külli miqdarda satış və nə bilim istifadə, nə bilim nə bu maddə bilirsiniz ki, bu günləri məhkəmənin sonunda maddəni dəyişdirdilər 234.1-ə 4
4 il müddətin azadlıqdan məhrum etdilər. Bəziləri deyir ki, yenə yaxşı ki bu oldu, amma mən deyirəm ki, bu hətta mənim həyat yoldaşım martın 9-undan bugünkü günə kimi həbsdədir. Onun bir gün yox, bir saat həbsdə yatması da qanunsuzdur. Çünki mənim həyat yoldaşım şərlənərək həbs olunub. O bu ölkədəki haqsızlığa etiraz etdiyinə görə şərlənərək həbs olunub. Onun vəkili də dəfələrlə dedi ki, istintaq araşdırması düzgün aparılmayıb. 2 dənə polis orada, deməli, onu aparan polis əməkdaşları, 2 polis əməkdaşının verdiyi ifadə əsasında istintaq araşdırması yekunlaşıb. Hətta deyir, hər ikisi deyir, baxdım ki, deyir, yazıda eyni səhvlərə yol veriblər. Bu da o məlum olur ki, bunlar ümumiyyətlə yazmayıblar. Bu yazını müstəntiq yazıb və bu səhvlərdə ondur. Formal olaraq bir şey tərtib eləyib, qoy bura. Bütün istintaq araşdırması bunun əsasında yekunlaşıb. Azərbaycanda, bilirsiniz ki, Azərbaycanda 10 minə yaxın dindar narkotik ittihamı ilə şərlənib həbs olunub. Və bu insanlar istəyirlər ki, danışsınlar. Sağ olsun, yenə nə yaxşı ki, Azərbaycanda müstəqil media var. Müstəqil media buna şərait yaradır. Amma biz istəyəndə ki, bir yerdə gedib mətbuat konferansı eləyir, buna imkan vermirlər. İşgəncələrin araşdırılması mərkəzində biz axırıncı dəfə mətbuat konferansı eləyəndən sonra deməli, oranın rəhbərinə xəbərdar olunub ki, onlar bir də bura gəlib burada konferans eləməyə imkan verməyin. Yaxşı, onda siz şərabax bizimlə bağlı, məsələn, tutaq ki, mənim həyat yoldaşımlə bağlı, bilirsiniz ki, dövlət kanallarında, media qurumlarında, o Rauf Arifoğlu adında bir dənə media adına bilinən, medianın adını ləkələyən biri var, Rauf Arifoğlu, Vüsalə Mahir qızı. Onlar media, özlərinə aid olan media qurumlarında yazıblar ki, Bəxtiyar Babaşov gedib İrandan narkotik gətirilmiş, satırmış ki, Azərbaycanın kərimə dövləti yaratsın. Bəxtiyar Babaşovun ümumiyyətlə heç vaxt xarici pasportu olmayıb. Bəxtiyar Babaşov ümumiyyətlə heç vaxt Azərbaycandan kənara çıxmayıb. Təqsirsizlik prezumpsiyası deyilən bir anlayış var. Saxlanılan şəxsin hələ məhkəmə başlamamış, hələ istintaq başlamamış. Sən necə deyə bilərsən ki, bu adam gedib İrandan narkotik gətirirdi və satırdı. Hələ bunun istintaqı başlamayıb. Yəni, bu qədər sizin imkanlarınız var, dövlət büdcəsindən pullar ayırırsınız, bu qədər sizin əlinizdə media resursları var. Bizim əlimizdə heç bir imkan yoxdur. Onda icazə verin, imkan verin, biz də çıxaq sözümüzü deyək də. Onda bizim mətbuat konferansını niyə imkan vermişsiniz gəlməyə? Biz getdik axırıncı dəfəsini yəqin ki, xəbəri zordur. Biz Milli Məclisə getmişdik ki, gedək deputatlara dərdimizi deyək. Təsəvvür edin ki, yüzlərlə polis bizim üstümüzə düşdü, bizi maşınlara doldurub apardılar Sabahəlrəm baş polis idarəsinə. Oradan da biz saatlarla orada qaldıq. 6 saat məni saxladılar. 22 saat Şahin Verdiyevin anasını saxladılar. Niyə görə? Biz sadəcə olaraq Milli Məclisə dərdimizi deməyə gedirik. Biz aksiya keçirmirdik. Əlimizdə plakatlar yox idi, əlimizdə şəkillər yox idi, şüar səsləndirmirdik. Yəni biz aksiya keçirmirdik. Biz sadəcə olaraq Milli Məclisə sözümüzü deməyə gedirdik. Siz bizə Milli Məclisə sözümüzü deməyə imkan vermirsiniz. Və orada bizə Sabahəl polisində bizə dedilər ki, biz sizə heç vaxt imkan verməyəcəksiniz Milli Məclisə yaxın düşəsiniz. Niyə görə? Milli Məclis nə deməkdir? Toxunulmaz qaladır. Bu, əgər bu ölkənin parlamentidirsə, bu millət vəkillərinin xəbəri olmalıdır ölkədə baş verənlərdən. Niyə görə? Mən bəs, bayaq Bəxtiyar da çıxışında dedi ki, bəs yaxşı, biz dərdimizi kimə deyək? Biz Həzrət Əli kimi başımızı quyuya salaq, quyuya deyək dərdimizi. Biz dərdimizi deyəndə bizim dərdimizi üstə dərz gətirirlər. Yəni, bizə imkan vermirlər ki, biz resumiyyə sözümüzü deyək. Bizə bunun üçün çıxış vermirlər, imkan vermirlər bizə. Bəxtiyar Babaşovun bir gün məhkəmə prosesi yekunlaşdı. Mən çıxış etdim, müdafiə nitqi söylədim və Bəxtiyar son söz söylədi. Hər ikimiz bəraət verilməsini istədik. Çünki bildirdi ki, elə Bəxtiyar özü də dedi ki, o narkotik istifadəçisi deyil. Zaten ekspertiza rəyinə də göstərilib ki, onun narkotik asılılığı yoxdur. Ümumiyyətlə, qanında da narkotik çıxmayıb. İkinci də dedi ki, narkotik satışı ilə məşğul deyil. Elə o iş materiallarında da görsənir ki, onun kiməsə narkotik satdığı, kiməsə narkotik aldığı öz təsdiqini tapmayıb. Buna görə bəraət verilməsini istədi və mən də digər arqumentləri səsləndirdim, hansı ki, istintaq materiallarını tanış olanda biz görürük ki, həqiqətən də Bəxtiyarın dedikləri öz təsdiqini tapır. O məhkəmədə də bildirdi ki, onu seçim qarşısında qoyublar vətənə xəyanətlə narkotik maddəni etiraf etməyi və o düşünüb ki, vətənpərvər insandır, o öz vətənini sevir. Belə bir ləkən onun üzərində qoyması onun üçün faciə idi. Ona görə o deyir ki, buna görə razılaşıb sənədlərə imza etmişəm, amma mənim narkotiklə heç bir əlaqəm yoxdur və heç vaxt ümumiyyətlə istintaq dönəmində də məhkəmədə də heç kəs onun narkotiklə bağlı sual verməyib. Bu onu göstərir ki, onu narkotikə görə tutmayıblar. Çünki deyir
ki, Bəxtiyar, əgər mən həqiqətən də narkotikin satışına məşğul olsaydım, mənə sual verərdilər və yaxud da əməliyyat məlumatı daxil olmuşdusa, biraz gözləyərdilər və mən narkotiki həqiqətən kiməsə satanda mən tutardılar ki, elə sübutla tutulsun və yaxud da satdığım insanlar da müəyyən olunsun, bu çevrə müəyyən olsun. Amma iş materiallarında biz görürük ki, heç bir araşdırma aparılmayıb, həqiqətən də narkotik satır, kim alıb, hansı şahidlər var, telefon danışıqları var mı? Heç bir şey yoxdur iş materiallarında, heç araşdırma da aparılmayıb. Və ona görə biz hər kimiz xahiş etdik ki, bəraət hökmü çıxarsın. Amma çox təəssüf ki, məhkəmə bizim arqumentlərimizi qiymətləndirmədi və məhkəmə nə etdi? Narkotik satışına görə ittiham olunmuşdu Bəxtiyar 234.4.3-cü maddə ilə. Həmin maddəni tövsif elədi 234.1 prim 1-ci maddəyə. Siz də bilirsiniz, orada sanksiya 3 ildən başlayır, 3 ildən 8 ilə qədər və ilk dəfə cinayət əməli törətməsini nəzərə alıb 4 il müddətinə azadlıqdan məhrum etmə cəzası verdi məhkəmə. 100 dəqiqə. Əldə edilməməsi ilə bağlı çətinliklərlə danışdınız. Ki, hansı ki, sizə görüntüləri vermirlər. Bir qədər onu bizə şərh edin. Baxın, biz müdafiə tərəfi olaraq bizim yeganə sübutumuz kamera görüntülərinin alınmasıdır, sonra çıxış, giriş-çıxış qeydiyyat kitabçalarının alınmasıdır ki, biz araşdıraq görək həqiqətən də Bəxtiyarı necə tutublar, əlinə qandal vurublarmı, idarəyə saat neçədə gətiriblər, neçədə təhqiqatçının otağına veriblər. Həmin o kameralar bizə lazım idi ki, biz bunları sübut edək və Bəxtiyar söyləyirdi ki, onu 3 nəfər tutub, amma bizim iki şahidimiz var idi. O kamera görüntüləri bizə ona görə lazım idi. Üstəlik Bəxtiyar deyirdi ki, onu məsələn Şamahinka ərazisində tutublar, amma sənədlərdəki ünvan tamamilə fərqli idi. Mən ona görə anten məlumatlarını istəmişdim, kamera görüntülərini istəmişdim. Çünki mən əlbəttə ki, istintaq dönəmində də o vəsatətləri vermişəm, amma mən heç bir məlumat ala bilmirəm. Mənə kamera görüntüləri verilmir. Anten məlumatlarda bilirsiniz, o ancaq məhkəmənin qərarı ilə alınan bir şeydir. Mən ona görə o sübutlara çıxışım yoxdur. Bu sübutları əldə edə bilmədim. Ona görə məhkəmədə xahiş etmişdim ki, onlar bizə verilsin. Çox təəssüf ki, məhkəmə də bizim vəsatətləri təmin etmədi və qaldıq belə sübutsuz. Prokuror da söyləyir ki, heç deyir sadəcə bunlar fikirlərdir, sübut göstərməyib vəkil nə sübut göstərsin ki, mən onları əldə edə bilmirəm. Yəni, mənə o çətindir. Mən sorğu yazıram, bir aydan, iki aydan sonra cavablar gəlir və cavablar, məsələn, kamera görüntüsünün istəyəndə mənə cavab gəlir ki, biz ancaq bir ay saxlayırıq, həmin görüntüləri sizə verə bilmərik. O zaman vəkil nəyə istinad etsin?